Martın 1-də Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva mədəniyyət və incəsənət xadimləri ilə görüş keçirmişdi. Görüş bitsə də orada səslənən fikirlər ətrafında, xüsusilə də Zeynəb Xanlarovanın səsləndirdiyi fikirlər ətrafında söz-söhbətlər bitmir ki, bitmir. Xalq artisti bəstəkar Cəmaşir Quliyev də Zeynəb Xanlarovanın çıxışından hiddətlənən sənətkarlarımızdandır. O bu görüşü şərh edərkən təklif edib ki, fəxri adlar ümumiyyətlə ləğv olunmalıdır. Martın 1-də Prezident İlham Əliyev və 1-ci Vitse-Prezident Mehriban Əliyeva mədəniyyət və incəsənət xadimləri ilə görüş keçirib. Görüşdə bir çox mədəniyyət və incəsənət xadimi iştirak edib. Görüşdə iştirak edənlərin bəziləri problemlərlə bağlı fikirlər səsləndiriblər. Prezident İlham Əliyev problemlərin həlli ilə bağlı müəyyən tapşırıqlar verib. Keçirilən görüşdə bəzi mədəniyyət və incəsənət xadimləri iştirak etməyiblər. Onlardan biri də Azərbaycandan kənarda yaşayan bəstəkar xalq artisti Cəmaşir Quliyevdir. Cəmaşir Quliyev keçirilən görüşlə bağlı öz fikirlərini paylaşıb. Stat. Məyus edicidir. Orada sənətkarların yox, sənətin dərdi səri müzakirə olunmalı və müəyyən qərarlar qəbul edilməli idi. Yol xəritəsi çizilməli idi. Amma yenə də təəssüf ki, maaşlar, fəxri adlar, evlər, yəni maddiyyat danışıldı. Zatən orada oturan sənətkarların əksəriyyəti belə şeylərin tələbi ilə yüksək kabinetlərdən çıxmır. Məyər mədəniyyətin təkcə ev və fəxri adlar problemi qalıb. Hakimiyyət orden, medallar və fəxri adlar paylamaqdan yoruldu, bunlar istəməkdən yorulmadı. Cəmaşir Quliyev qeyd edib ki, orada olsaydı bir çox təkliflər edərdi. Stat. Orada olsaydım bir iki konkret təklif də edərdim. Təklif edərdim ki, fəxri adlar ləğv edilsin, çünki onlar Sovet rejiminin qalıqlarıdır və ən əsası bədii sənətin inkişafına artıq xidmət etmirlər. Təklif edərdim ki, prezident təqaüdü adlanan maddi yardım qanunləşdirilsin ki, bir iki adamın necə deyərlər iki dodağının arasından çıxan sözlərdən asılı olmasın. Adi təqaüd kimi hər bir insan müəyyən şərtləri yerinə yetirdikdən sonra avtomatik olaraq bu yardımı alsın. İndiki vəziyyət belədir. Ölkə başçısının imzasına məmur ya da məmurlar kimi istəsələr onu da təqdim edirlər. Heç bir meyyar filan yoxdur.